Bu videoda biz led işıqlarımızı birləşdirəcəyik. Led işıqları dövlənin müxtəlif hissələrini test etmək üçün və eyni zamanda göz kimi istifadə edəcəyik. Ledlər qütbləşir. Yəni elektrik gücünün ledlərdən hansı istiqamətdə axmasının əhəmiyyəti yoxdur. Ledlərin adətən bir qısa və bir uzun ayağı olur. Uzun ayaq müsbətdir və buna görə də iki uzun ayağımızı bir-araya gətirdiyimizə əmin olmalıyıq. Qısa ayağı ilə uzun ayağı birləşdirsək problemlər olacaq düzgün işləməyəcəklər. Odur ki, iki uzun ayaq axtaracaq. Bu iki uzun ayağı tapdıqdan sonra onları bir-birinə bağlamaq üçün bükürük. Beləliklə, biz bu iki ayağı LED-lərdə göstərəcəyik və indi iki müsbət tərəfi bildiyimizə görə onları sadəcə bir-birinin ətrafına bükə bilərik. Burada qıvrımların çox sıx olduğuna əmin olmaq istəyirik. Odur ki, möhkəm bir əlaqə təmin edəcəyik. Bu ayaqları bir-birinin ətrafında 5-10 dəfə bükülənə qədər burmağa davam edin. Kənarda isə LED-lərin mənfi ayaqları qalır. Müsbət ayaqlar isə içəridə birlikdə bükülür. İndi etməli olduğumuz LED-ləri açarlara qoşmaqdır. LED-ləri açarlara qoşmaq üçün əvvəlcə dəstimizdə olan qırmızı naqilin bir hissəsini götürəcəyik və bu naqilin təxminən yarısını kəsəcəyik. Daha sonra onu yuxarı keçidlərdən keçirəcəyik. Açarlarımızın arxasındakı bağlayıcıların hər birində kiçik deşiklər var. Biz isə bu teli həmin deliklərdən keçirməyə çalışacaq. Bu isə robotun hazırlanmasındakı qarışıq hissələrdən biridir. Çünki hər iki dəlikdən keçirmək üçün teli bir növ böyük iliyək və ya qarmaq şəklində əymək lazımdır. Bu zaman işimizə yarayacaq iynə burunlu kəlbətinlərimiz var. Lakin biraz vaxt lazımdır. Amma yenə də siz onu hər iki dəlikdən keçirə bilərsiniz və bu əlaqənin yaxşı olacağına əmin olmağa kömək edir. İndi başlayaq. Oradakı hər iki dəlikdən keçirəcəyimiz teli götürək. Beləliklə, mən sadəcə teli 90 dərəcə bucaq altında içindəki bağlayıcıya doğru əyidim və nə baş verdiyini görə bilməyinizə əmin olmaq üçün buranı bir az böyüdəcəyəm. Və bu xüsusi robotun işləməsi üçün hər bir elementin düzgün yerləşdirilməsindən əmin olmalıyıq. Gördüyünüz kimi, naqillər kontaktları qarşı çox sıx şəkildə bükülmüş və ya əyilmişdir. Əgər naqil və kontakt arasında çox boşluq varsa, robot istədiyimiz kimi işləməyə bilər. Beləliklə, iynə burunlu kəlbətinlərimizi götürüb məfdil və kontaktlar arasındakı sıx boşluqlara daxil edirik və bu naqilləri birləşmələrə möhkəm bükürük. Əlaqənin həqiqətən yaxşı olduğuna və gücün axdığına əmin olmaq üçün LED-lərimizə gedək. İndi etməli olduğumuz telimizi biraz aşağı kəsməkdir. Təxminən 2 lüyüm kəsəcəyik. Qalan tel təxminən 1.5 düym uzunluğunda olmalıdır və biz buteldən yarım düym izolyasiya götürəcəyik. Bu 22 kalibrlı naqildir və dardır. Ona görə də məftil soyuducumuzdakı ən kiçik çuxurda istifadə edəcəyik. Amma bunlar çox aşağı məftilli soyuduculardır. Buna görə izolyasiyanın çıxması üçün biraz bükməlisiniz. Burada qırmızı naqilimiz var. Batareyadan gələn qırmızı naqil də var. Beləliklə, indi etməli olduğumuz batareyamızdan gələn qırmızı naqilimizi bir gütüplü 2 qat atma açarlarımıza bağladığımız qırmızı telə bağlamalıyıq. Bu teldən biraz da izolyasiya götürəcəyik. Ona görə də onu biraz daha uzun etdik. Bu təxmini 2 düyümdür. İndi isə məftil soyucularımızla bu məftildən təxminən 4/3 düym izolyasiyasını götürəcəyik. Çox diqqətli olmalısınız, çünki bu çox simli naqildir. Möhkəm deyil. Ona görə də soyarkən ipləri qırmaq asandır. Keçirici naqillərə ziyan vurmadan diqqətlə izolyasiya qatını çıxarmağa çalışırıq. Bu teyli götürüb əvvəl açarlara bağladığımız tək misli naqilin ətrafına sarayacağıq. Unutmayaq ki, yaxşı əlaqələr möhkəm sarmaqla əldə edilir. Ona görə də biz əmin olmalıyıq ki, bütün butellər oradakı belk növlü mis məxfdilə çox möhkəm sarılıb. Beləliklə Bu batareyamızın müsbət tərəfini LED-lərimizə və digər komponentlərə də qoşmağımızı asanlaşdıracaq. LED-lərimizi götürüb rezistorları onlara bağlayacağıq. Rezistorlar LED-lərin çox cərəyan alması və yanmasının qarşısını alır. Yenə də rezistor ayağını LED ayağının əksinə təxminən 90 dərəcə bucaq altında qoşacağıq. Daha sonra onu sadəcə LED ayağının ətrafına saracağıq. Ən azı 4-5 dəfə. Çox yox LED ayağı ilə möhkəm əlaqəyə sahib olduğundan əmin olmalıyıq. Bu mənfi qütblü ayaqdır. Rezistorlar mənfi və ya müsbət qütblü ayağa qoşula bilər. Lakin bu videoda biz kənarda olan mənfi ayaqları seçdik. Yenə də möhkəm bağlanana qədər yaxşı burun. Bu rezistor ayağı ilə düzəltdiyimiz döngələrin çox sıx LED ayağına bağlanması vacibdir. Yaxşı, indi LED-lərimizi quraşdırdıqdan sonra onları yenicə bağladığımız qırmızı naqillərə qoşa bilərik. Bunu etməzdən əvvəl hər şeyin işlədiyinə əmin olmaq üçün sınaqdan keçirəcəyik. Görməyiniz üçün bura gətirin. Davam edək. Beləliklə, naqillər vasitəsilə güc əldə edirik. İndi isə digər tərəfi sınayacağıq. Bu ledləri düzgün bağladığımıza əmin edilir. Aha, işləyir. Dövrə kifayət qədər aşağı gərginlikli və aşağı cərəyanlı olduğundan sadəcə əllərimizlə birləşdirə bilərik. Yaxşı. İndi ledlərimizi birləşdirək. Gücün oradan keçə biləcəyini bildiyimizə görə, qırmızı naqillərimizi oradakı mərkəz ayaqları olan LED müsbət ayaqlarımızın ətrafına salmağa çalışacağıq. Hər şeyi birlikdə bükməyə çalışacağıq və bu bir az çətin ola bilər. Siz həmişə iynə burunlu kələbətini götürə və sadəcə orada bükə və naqillərin möhkəm bağlandığından əmin ola bilərsiniz. Bu əlaqə nə qədər yaxşı olarsa, etibarlı olma ehtimalı o qədər yüksəkdir. Ona görə də əlaqənin möhkəm olduğundan əmin olmaq vacibdir. Naqilləri bir-biri ilə əlaqələndirdiydən sonra bir parça alüminium folqa götürüb ətrafına saraya bilərik. Beləcə naqillərin bağlı qalması və güc keçirməsi təmin edilir. Alüminium folqa istifadə etməyə məcbur deyilsiniz. Bu əlavə tədbirdir. Əsasən orada hər hansı boş naqil bağlantısı elektrik keçiriciliyi olduğuna əmin olmağa imkan verir. Yenə də buna ehtiyac yoxdur. İndi elektrik lenti olan izolyasiya materialı götürəcəyik. Biz onu alüminium faylqa və bir-birinə bükülmüş naqillərin ətrafına sarıyacağıq və bu etibarlı bir əlaqəmiz olması üçün hər şeyi yerində saxlamağa kömək edəcək. Aha, indi görünür. Və hər şeyi yerində möhkəm tutmağa kömək etmək üçün elektrik lentini bu əlaqənin ətrafına mümkün qədər möhkəm bağlamağa çalışacağıq. Beləliklə rezistor ayağımızı və qara mənfi teli batareyalarımızdan açarlara qədər olan iki açıq terminala birləşdirəcəyik. Onu hansı terminala bağladığımızdan asılı olaraq keçid onu yandırıb söndürəcək. Orada çox uzun müddət buraxmaq olmaz. Çünki söndürüldükdə dövrəni qısalda bilərsiniz. Bu naqillərin isinməsinə səbəb olacaq. Ancaq yenə də bu yolla LED-ləri sınaqdan keçirə, bütün əlaqələrin yaxşı olduğuna əmin ola bilərik. Müsbət terminallı qırmızı naqilləri isti yapışqanla yapışdıracağıq və bu onların hərəkət etmələrini əngəlləyəcək. Həmçinin onları üstəki tək qütüblü 2 qat atma açarlarımıza qarşı sabit saxlayacaq.